Milli Məclisin bu günkü plenar iclasında millət vəkilləri Fransa Senatının Azərbaycanına qarşı son zamanlar qəbul etdiyi qərarları pislədi. Deputatlar bildirdilər ki, 44 günlük vətənmüharibəsindən sonra Azərbaycan-Ermənistan arasında münasibətlərin normallaşması, sülh müqaviləsinin imzalanması, Qarabağ bölgəsinin etnik erməni sakinləri ilə təmasların qurulması istiqamətində addımlar atıldığı bir dövrdə Parisin bu cür hərəkətləri sadalanan proseslərə birbaşa zərbə vurur, regionda gərginliyi artırır. Biz görmüşük normal parlamentlərdə izlas keçirərlər, amma fransızlar konfrans keçirirlər. Daha dəqiq söyləsəm, konfrans adi ilə məsələyə qurulurlar, təlxəy məclisləri ərsiyə gətirirlər. Dərdləri sərləri isə Azərbaycandır. 44 günlük müharibədən əvvəl, müharibənin gedişində, sonra ortaya hansı simasız mövqeyi qoymuşdularsa, eyni mövqeyi indi də hər vəz ilə davam etdirirlər. Fransa Milli Assambleyasında Azərbaycanla dostluq qrupu fəaliyyətə başlayıb. Milli məclisin Azərbaycan-Fransa parlamentləri arası əlaqələr üzrə işçi qrupu ilə iki tərəfli əməkdaşlığı inkişaf etdirmək məqsədilə müəyyən ideyalar, təkliflər irəli sürülür. İqtisadi, mədəni, humanitar sahələrdə birgə layihələr həyata keçirmək niyyəti var. Fransa Senatında atılan bu cür addımlar əlaqələrin gələcəyinə dair ümidləri xeyli dərəcədə zəiflədir. Bizim birgə layihələrimizin məramı həm də regionda sülhü təşviq etməkdir. Çünki indiki kimi Cənubi Qafqazın ümumilikdə beynəlxalq münasibətlər sisteminin bu cür təşəbbüslərə daha çox ehtiyacı var. Dünyada mürəkkəb proseslərin gərayn etdiyi müxtəlif bölgələrdə minlərlə insan itkisinə səbəb olan ciddi toquşmaların baş verdiyi indiki həssas məqamda Fransa sülh və əməkdaşlıq üçün çox böyük imkanların yarandığı Cənubi Qafqazda vəziyyəti dramatikləşdirməyə çalışır. Bu siyasət nə Fransanın nə uzunmüddətli münaqişələrdən əziyyət çəkmiş region xalqlarının maraqlarına cavab verir. Əksinə bölgəmizdə qeyri-sabitliyin artması nəticəsə etibarilə qlobal sülhə və təhlükəsizliyə də mənfi təsir göstərir. Fransa nəticə çıxarmalıdır. Xəstə yanlış mövqeyini hökmən dəyişməlidir. Həm Azərbaycanla bağlı, həm də elə öz xalqına münasibətdə. Bəyanatımızla bu danılmaz həqiqəti bir daha Fransa Senatına da, ölkə idarəçiliyinə də xatırladırıq. Aylin Milli vəkil Musa Qasımlı Fransanın Azərbaycanın daxili işlərinə qarışmaq cəhdlərinin buca çıxacağını söylədi. Əlavə etdi ki, Azərbaycan rəhbərliyi Fransanı qarşısına qoyaraq ədalətdən ustad dərs keçə bilər.